olan mədəniyyət xəbərləri ilə tanış olun. Amerikada yaşayan bir qrup soydaşımız Azərbaycanın böyük alimi Professor Dr. Cavad Heyətin vəfatının 40-cı gün ərəfəsində onu yad edib. Keçirilən tədbirdə şair yazar Məhəmməd Rıza Levayi, Rıza Serhuş, Cavad Abbasi, Zaur Bayramlı çıxış edərkən, Doktor Cavad Heyətin həyat və yaradıcılığından, Varlıq dərgisindən Cavad Heyət İrandakı rejiminin baskısı olmağına baxmayaraq türk dilini qoruyub saxlamaqdakı əvəzsiz fəaliyyəti və ruhundan, onun dövlətə xidmətindən ağız dolusu bəhs ediblər.